Bahar, istəkinimsən başdan binadan. Ən gözəl qızısan sən təbiyyətin. Xoşbəxt yaranmışsan, xoşbəxt anadan. Gözünün odusan şehrin, sənətin. Ən gözəl qızısan sən təbiyyətin. Sabahınız xeyir olsun, əziz tamaşaçılar. Hər birinizi ürəkdən salamlayırıq. Və bugün proqramımızda unikal bir hadisə baş verəcək. İki ad gününü elə bir yerdə qeyd etmiş olacaq. Həm İrs Folklor Ansamblının 45 illiyini, həm də onun tərkibində 25 il fəaliyyət göstərən Kosayla Keçəlin ad gününü qeyd edəcək. Ay! Kosayla Keçəlimiz də gəldi. Ay, xoş gəlin, səfa gətirmişsiniz. Salamlayıram sizi. Buyurun, gəlin, gəlin, gəlin. Buyurun, gəlin. Buyurun, buyurun, gəlin, salamlayıram sizi. Neçə illərdir ki, sizdən belə, neçə illərdir ki, Novruz bayramında siz bizim xalqımızı əyləndirib, şəlləndirirsiniz. Özü də necə? Bax belə. Hə, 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 Kosam yoldan gəlibdi, Kosam evdən gəlibdi, danışsın qulaq asaq, uzaq yoldan gəlibdi. Mən Kosayam gəlmişəm, bir ildə dincəlmişəm, bizim başıboş keçəli evləndirməyə gəlmişəm. Kosam hardan gəlirsən? Mən doğudan gəlirəm, mən batıdan gəlirəm, mən güneydən Ərzən gəlirəm. Kosam nə gətirmirsən? Qosfındığı innaba, Bistən oğul bada abi, Şor qoğalı paxlava, Baldadır şəkər bura. Şor qoğalı neylədin? Satdığı pullar eylədin. Ay Kosa, bəs pulu neylədin, hə? Pulu istəyirəm deyəm. Amma boğazı boşsan, ey. Sən hər yerdə deyəcəksən. İndi bilirsiniz, bəyə. Ay Kosa, ədin görün, neylədin pulu? Pulu verdim, gözəl göyçək, dadlı-baqlı, şuxlu, ləçəkli, çiçəkli söz söhbət aldım. Ay, ay, Kosa, elə söz söhbət olar. Bəsliyəm bu. Digəsin. Novruz, novruz, baharı, ay, baharı, güllər, güllər, nübarı, ay, nübarı, baxçamızda gül olsun. Gül olsun. Gül olsun, bülbül olsun. Bülbül olsun. Yağ olmasın. Neynək, ay əhbər bəl. Belə bal olsun. Bal olsun. Elimiz, obamız, xalqımız, millətimiz, dövlətimiz, Spes kanalının bu verilişi daim var olsun. Olsun. Ay, qonaqlarımız da gəldi. Qonaqlarımız da gəldi. Xoş gəlmək. Xoş gəlmişsiniz, gəlin, gəlin. Nə gözəl qonaqlarımız gəlin. Hamısı bir-birindən gözəl. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Mənzurə xanım. Ay, salam, bayramınız mübarək olsun. Sədaqət, xoş gəlmişsiniz. Bayramınız mübarək olsun, əzizim. Xoş gəlib, səfa gətirmişsiniz. Xoş gördük, xoş gördük. Neçə belə gözəl bayramlar qalın. Eldar müəllim, Əlikram bəy, Vaqif müəllim, Yusif müəllim, xoş gəlmişsiniz. Səyyar bəy, ooo, Elşar Qarayev. Sahib, xoş gördük, əzizim. Bayramınız mübarək olsun, müfət. Xoş gördük, xoş gördük. Səfa gətirmişsiniz. Qonaqlarımızın hamısı birdən axışdı. Siz bayramın gücünə baxın. Mən xayiş edirəm bu məqamda həm özümüz özümüzü, həm də İrs Folklor Ansamblını xüsusilə də Sidqi müəllimi ürəkdən alqışlayıb. Salamlayaq. Əməkdar mədəniyyət işçisi, 45 illik İrs Folklor Ansamblının rəhbəri Sidqi Mustafayevi alqışlarımızla dəvət edirik. Xoş gördük, Sidqi müəllim. Təbrik edirik sizi. Bayramınız mübarək olsun. Buyurun, zəhmət olmasa, yuxarı başa. Söhbətimizə sizlə başlayacaq. Bu ansambl necə yarandı? Kimin təşəbbüsü oldu? Kimin ideyası oldu? Əvvəla, mən bu cəmaata Novruz bayramı münasibəti ilə hamısını təbrik edirəm. Xoş gəlmişsiniz. Çox sağ olun. Yaxşı ki, bizə dəstək olasın. Mən onu demək istəyirəm ki, 1976-cı ildə birdən
bəstəkar Rəşid Nəsibovlu. Gəldi mənim yanıma. Allah onu rəhmət eləsin. Gəldi yanıma, dedi ki, mən belə bir şey ansam təşkil etmək istəyirəm. Sən mənə kömək elə. Mən də ona kömək elədim. Biz ansambl, ilk ansamblını təşkil etmək üçün alətlər lazım idi. Meydan oyunlarını. Meydan oyunlarını biz fikirləşdik və biz 5-6 tane meydan oyunu təşkil edirdik. Onlardan biri lo gələ ha, lo gələ. Dağdala, sonra meyvələrin bəhsi, kösa və keçəlin oyunu. Və bunları tapdıq, başladık bunları hamısı meşk eləməyə. Mahnılarımızı, köhnə mahnılarımızı, qədim mahnıları da başladık meşk eləməyə. Çıxdıq araya. Bundan sonra biz televiziyaya çıxandan sonra cəmaat hamısı bildi, bizi yaman bək alqışladılar. Hamısının xoşuna gəlmişdi. O cümlədən Bəxtiyar Vahabzadə, Yaşar Mərim, bunlar demək olar alimlər hamısı başladı bizi tərifləməyə və bizi təbriklər oxudular. Və mən bir məqamı vurğulayım ki, hətta bir çox müğənnilər mən sizin irs folkloru ansamblından qaynaqlanıblar, fəaliyyət göstərib, populyarlaşıb və günü bugün də bizim musiqimizə xidmət göstərirlər. Onların adlarını da birazdan sadalayarıq, amma hal-hazırda ansamblın üzvü Zülfü Həsənovun təbriklərini eşitmək istəyəcəyik. Zülfü müəllim, buyurun. Mən də bugünkü dəvətə görə sizləri və Space Televiziyanın rəhbərliyin şəxsən sağ ol deyirəm, minnətdarımızı bildirir ki, bu günləri bizə iki qat bayramdır. Ona görə iki qat bayramdır ki, elimizin, xalqımızın gözəl bayram günüdür. Burada iştirak edənə, əziyyət çəkənlər hamısına minnətdarımızı bildirir. Çox sağ olun. Bizim üçün şəxsən irs folklor ansambl üçün iki qat bayramdır. Neçə ildir fəaliyyət göstərirsiniz? Mən 25 ildir. 25 ildir? 25 ildir bu ansamblın üzvüyəm, bu ansamblda əziyyət çəkirik. Bu Sidqin müəllim həm də bəstəkardır. Əşbər müəllim, bəstəkardır. Mənim üçün 2007-ci ildə diskim çıxıb, onun 8 dənə mahnısı. Elə Sidqin müəllim. Bəs indi hansı mahnı olacaq? Elə indidəki də ifa elədiyim mahnı da Bəxtivar mahnısıdır. Sidqin müəllimin şəxsən özünün bəstələdiyi mahnıdır. Biz inşallah qulaq asarsınız. İndi istəyirik, bu dəqiqələr. Bu saatdə gəlir. İfa eləyəm onu. Sağ olun. Sağ olun. Buyurun, hazırlaşın, zəhmət olmasa ifanızı eşitmək istəyirik. Buyurun, bəli, bəli. Hazırlaşın, Sidqin müəllim. Sizin rəhbərliyinizlə, göstərişinizlə İrs Folklor Ansamblu hal-hazırda ifasını səsləndirir və Zülfü bəyin səsini eşitmiş olacaq. Alqışlarımızla buyursunlar. Thank you.
talan, canıma da yanan. Sınık kalbim talan, canıma da yanan. Yolumda can koymuşam, yok sözümün yalanı. Yolumda can koymuşam, yok sözümün yalanı. Desinler, desinler, desinler ki dertli var. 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 Gezme dağı aranı, salma kışı baranı. Salma kışı boranı, menden uzak eyleme benim çölüm soranı. Menden uzak eyleme benim çölüm soranı. Desinler, desinler, desinler ki dertli var. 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 Herkesin kısmeti var, kızıl gülün tehti var, herkesin kısmeti var. Nişanımı kabul et, desinler ki tehti var. Nişanımı kabul et, desinler ki tehti var. Desinler, desinler, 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 desinler ki bahtı var. Gezme dağı aranı, salma kışı varanı. Gezme dağı aranı, salma kışı varanı. Benden uzak eyleme, benim çölüm soranı. Benden uzak eyleme, benim çölüm soranı. Desinler, desinler, desinler ki bahtı var. Desinler, desinler, desinler ki dertli var. Desinler, çok sağ olun ifanıza göre. Minnettarlığımızı bildiririk. Buyurun. İlerleyen dergelerde diğer salislerinizin de ifasını işiteceğiz. Minnettarız. Çok sağ olun Zülfü Bey. Sidgi Bey size de teşekkürümüzü bildiririk. Bu bayram ehval ruhiyeli programımızın qonaqlarından olan Mənzura Musayeva hal-hazırda təbriklərini ünvanlayacaq bizə. Çox sağ olun. Mən də Sidqi müəllim ürəkdən təbrik edirəm. Allah ona can sağlığı versin. Bu İrs ansamblı nə qədər Sidqi müəllim yaşayırsa, İrs ansamblı da yaşasın. Sən bilirsən, mən də Sumqayıtda folklor ansamblında oxumuşam. Sidqi müəllim də yaxşı bilir. Biz də Tello folklor ansamblından çıxmışdıq. Sumqayıtda Tello idi, Bakıda İrs ansamblı idi. Mən bir daha ona can sağlığı arzulayıram. Ve bir gözəl mahnı ifa eləmək istəyirəm. Buyurun, buyurun, dinləyin sizə, buyurun.
Bayramınız mübarek olsun. Teşekkürümüzü bildirik. Çok sağ olun Mənzurə xanım, var olun. Əziz tamaşaçılarımız, proqramımız Novruz ərəfəsindədir. Bugün ayın 19-udur və bilirik ki, Novruzun atributlarından olan kösa, keçəri olmasa, o şənliyin, o məclisin bir o qədər də dadı duzu olmaz. Sidqi müəllim, ona görə mən istəyərdim ki, siz bizim bu iştirakçılarımızla bağlı məlumat verəsiniz. Neçə ildir ki, bu ansamblda çalışırlar, işləyirlər? 25 ildir. Bu iki nəfər, qafar, bir də keçər. Keçərin adı Vaqifdir. Vaqif, Vaqif. Deməli, onlar bir də gördüm ki, gəldi kösa, bizim balaca uşaqdığında, 15-16 yaşı olardı. Gəldi ki, mən də kösa, mən istəyirəm kösa rolunu oynayayım. Dedim, anna, anna, bizdə kösa vardır. Elə olurdu ki, mən dedim, get onun patalları, bir dəfə oyuna baxaq, görürüm. İndi o kösanı çörəyindən elədi, gəldi onun yerinə. Yox, yox. Elə çıxır. Yox, o ölüb. Qoca almış. Ölüb. Allah rəhmət eləsin. Yaşlıydı ona görə. Adını çəkmirəm, o ölüb. Elə oldu ki, baltaları götürdü, gördüm, falan bu bir çıxış edir ki, hamısına yaxşı, bizləri kösa axtardı. Və dedim ki, qafar, bundan sonra sən başla bunu. Əvvəl gəldi, bəmtar çaldı, bəmtar. Kösünü götürdü, oturub bəmtar çaldı, bax da, nə edir. Bəmtar çaldıqdan sonra gördüm ki, bir dəfə kösa lazım oldu bizə. Dedim, gələk bilərsən, dedi, ha, nə var ki? Çox gözəl. Birazdan mən sizdən soruşacağım, Qafar. Yəni, bu kösa obrazına, bu atributa olan istək, həvəz və bu obrazı canlandırmaq nədən irəli gəldi? Soruşacağım, birazdan cavablandırasınız. Amma hal-hazırda Əlikram Bayramov çox iti baxışlarla baxır və ifasını təqdim etməyə həvəslidir. Buyur, dinləyirik sən, Əlikram. We'll be right back.
Əli Can, buyurun, eşidək təbriklərinizi. İcazə verin, ilk öncə Novruz bayramı münasibəti ilə bütün Azərbaycanımızı, babaları, nənələri, ataları, anaları, bazıları, qardaşları ürəkdən təbrik edirəm. Sonra bizim Sidiq müəllimi, dəyərli qardaşımızı bu gözəl gün münasibəti ilə, yaradcılıq günü münasibəti ilə, xoş gün münasibəti ilə ürəkdən təbrik edirik və arzumuz odur Sidiq müəllim, günlər o günlər olsun. 20 bayramdan da sonra belə görüşək. İnşallah. Təşəkkürlər, minnətdarıq, var olun. Eldar Ələkbərovun təbriklərini eşidəcək. Buyurun, Eldar bəy. Mən də hər kəsə salamlayıram. Bayramımız mübarək olsun. Milyonlarla tamaşaçıları salamlayıram. Arzum budur, bu Noruz bayramı hər kəsə sevinç gətirsin. Heç vaxt Allah bizi utandırmasın. Və Sidqi müəllimə gəldikdə mən elə uşaqlıq illərimdən bu ansambula pərəstiş edirəm. Çox gözəl o ansambulun qeyri-adi səslənməsi, sözün əsl mənasında o milli ruhda olması bizi həmişə feyziyab eləyib. Ad günümüz mübarək olsun, uzun ömür, can sağlığı. Allah sizləri var eləsin. Dinləyək ifanızı, buyurun Eldar bəy. Buyurun. Ama sana borçluyum ben, sevgine
aydı ki yüreğinə qəlbinə borçluyam mən ana sənə borçluyam mən sevginə borçluyam mən zəhmətimi çəkdiyin hər günə borçluyam mən ana sənə borçluyam mən sevginə borçluyam mən aydı ki yüreğinə qəlbinə borçluyam mən ana sənə borçluyam mən sevginə borçluyam mən zəhmətimi çəkdiyin Elzar müəllim, təşəkkürümüzü bildiririk sizə. Həm müğənni, həm şairə Aygün Rəhimli öz təbriklərini ünvanlayır. Buyurun Aygün xanım. Əvvəla hər birinizin bu gözəl Novruz bayramı ürəkdən təbrik edirəm. Bütün Azərbaycan xalqımın bu gözəl bayramı mübarək olsun. Mən də bugün İrs Folklor Ansamblinin bu gözəl yaşını qeyd etdiyimiz gündə burada dəvət aldığım üçün rəhbərliyə və hər birinizə dərin minnətdarlığımı bildirirəm. Siz sağ olun. Sidq müəllim, bu 45 illik ansamblinin son 10 ilini biz bir yerdə olmuşuq. Çəkdiyimiz əziyyətlər də bəllidir. Allah əziyyətlərinizi yerdə qoymasın və xalqımıza həmişə toy düyün qismət olsun. Amin. İndi mən öz təbriklərimi, balaca qızım var, saz ifaçısıdır. Mehtab Rəhimli ilə birlikdə sizə təbriklərimi yetişdirəcəm. Çox gözəl, hazırlaşın, buyurun, hazırlaşın. Böyük məmnuniyyətlə ifanızı dinləməyə hazır olacaq, amma hal-hazırda Elşad Qarayev ifasını təqdim edir. Buyurun Elşad bəy, dinləyirik ifanızı. Thank you.
Teşekkürler. Eyşaf Məlim, minnətdarıq. Mən bütün Azərbaycan xalqını təbrik edirəm Noruz bayramı münasibəti ilə. Sidqi Məlim, sizi təbrik edirəm bu yaradıcılıq günü münasibəti ilə. Və sizdən təzə-təzə bir şeylər arzulayırıq. Yeni musiqilər. Neçə belə bayramlarda görüşək. Sağ olun. Sağ olun. Çox sağ olun. Eyşaf Məlim dedi, yeni-yeni musiqilər, mahlar. Amma siz bizim qədimliyimizi yaşadırsınız axı, yox? O qədim mahlıları, xalq mahlılarını dərədən, dibdən tapırlar, üzə çıxardılar. O da olur yeni mahlı. Bəli, indi qədim mahlıları oxuyursan olur yeni. Mən oxuduğum mahlı qədim mahlı idi. Oxumuşum olub yeni. O baxımdan dediniz, o yanaşma ediniz. Qafar, bu Kosaya olan sevgi, məhəbbət nədən yarandı? Niyə görə siz məhz Kosa obrazını oynamaq istədiniz? Valla sözün üzə deyim. Sidqi mənim bayaq dedi, demək o konsertdə ki, möhtəşəm bir konsert idi, orada Kosa gəlməmişdi. Sidqi mənim çox darıxırdı. Kosa paltarı giydim, oynadım, sanki mən Kosa paltarı giyəndə o maska filmi var, baxırıq. Maskanı takır, tamam başqa cildə düşür adam. Bəli. Mən elə bir Kosa paltarı giyəndə elə bir Kosa timsalında məni görürlər. Yəni, mən elə biləm ki, daha mən həyatdan ayrılmışam, elə Kosa belə olur. Kosanın spesifik xüsusiyyətləri, onun duzlu məzəli hərəkətləri, güldürməyi, söz ardı söz deməyi, düşündürməyi. Yəni, bunların hamısının məndə cəmləşdiyi üçün mən özümdə asılmıyorum. Kosa partlarının yenə o sözlər də gəlir, hər şey də gəlir. Ancaq evdə çox ciddiyəm, ailədə yatayım, bayırlı olsun. Bir sözlə, qanınıza canınıza hopdu da bu. Çox sağ olun, Qafar, məlumatınıza görə. Sidqi müəllim, bayaqda Aygün xanımı orada gözləyir. Ona görə mütləq surətdə siz onu müşahidə etməlisiniz deyə. Biz sizi alqışlarınızla yola salırıq. Buyurun, hazırlaşın. Aygün xanım və qızı bərabər çox gözəl bir ifa səsləndirirlər. Biz də böyük məmnuniyyətdən dinləyirik. Buyurun. Kendimine bile gel.
yoksa alınmır. Ben niyim? Ay balam, niye alınmır? Niye alınmır? Ne alınmır? Dünyanın nazı nimetini dövmüş ama ayağın altına. Ne alınmır? Derdin ne dayı kardeş? Alçosa, hiçbirini beğenmirim. Novruz'a ben subay kaldım hele. Bak bak ben neyim, sen kotu keçeli kız batıla sağ kız gelmem. Benim günahım var. Anan seni doğanda böyle ne oldu lan belli. Bas ben neyim? Silgi Bey'le biz gittik. Soraklaştık. Aksakal kimi bir kız adı tapmışık. Kızdı kotu keçeldi. Sen kimi? Ama keşeydi. Gözler sasları, ne bileyim üz kuruluşu, yanaklar, dodaklar kınçelenir, lalelenir. Yanaklar ne bileyim da nazı yedirir. Ay çosa, keser suya gitmez. Keser de dedin, gidip baktık gördük ki ne günde. Yani Silgi Bey'lime inanmırsan sen. Silgi Bey'lim o Rabba'da bir doğruydu. Adını soruştuk. Elçiliğe gitti. Çosa, Eşe Pondası adı var. Yakşı kızdı. Bəs nə, o sözlü ama, sazlıqdır, sazlıq. Ama adı qəribə deyib, ötü özü yaxşı olar. Bir kulaq asla, axırlar kimi. Buyurun. Bu gecə gəlin bacı bizə qonaqdır. Sabahdan gəlin gəlir yolu uzaqdır. Bu bayram gəlin bacı bizə qonaqdır. Sabahdan gəlin gəlir yolu uzaqdır. Rabadam rabada bir do. Rabada bir dorin. Rabadam rabada bir do. Rabada bir do. Yolu uzaqdır. Yolu uzaqdır. Rabada bir dorin. Sabahdan gəlir, gəlir yolu uzaqdır. Yaxşı yol suva nəzənə, yolu uzaqdır. Sabahdan gəlir, gəlir yolu uzaqdır. Rabadam rabada bir do. Rabada bir do. Rabadam rabada bir do. Rabada bir do. Yolu uzaqdır, yolu, yolu uzaqdır. Rabada bir do. Nədir? Həh, ay çosa. Sizki məlim, bir dəqiqə bunu fikrini öyrəcəm. Ay çosa. Nəsə belə mağından da xoşum gəldi. İnanam ki, bu qız xoşuma gələcək. Xoşa gələcək. Bu illəri hesabı da bu Novruz, mən xoşbəxt olacaq. Ona tez-tez, hiç qarışmamış, gerək, gerək, gerək. Danca gerək. Gir, gerək, bu görmələ, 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 Silgi müəllim, bu ansambl yaranamda hansı musiqi alətlərinin orada olması sizin üçün vacib hesab olundu? Çox vacib hesab olundu. Ney? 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 Ova, ney aleti demek olar ki bütün ansambullarda yok idi. Biz ondan istifadə edirdik. Onu da ki bizim balımız Bulgar ifade edir, indi görürsünüz. Sonra Bemtar. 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 İndi demek olar ki o tardan bütün hamısı istifadə edir. Bütün ansambullarda Bemtar. Biz aletleri demek olar ki yaşatmışız. İlk defa istifadə olur ansambullarda səslənir bu musiqi aletleri. İlk defa istifadə olur. Rubab. Rübab. Dil rübab. Rübab, dil rübab. Dil rübab. Cüre saz. Bu aletler hamısı İsfoklu ansambıldır. Bugün de o aletler var ansambılda. Bugün de var ansambılda. Bugün de o ansambılda. Bu aletler var. Çok güzel. Ve onunla da biz yaxşı sesler eşitirik. Onunla biz demek olar ki yaxşı böyle... Fərqli gəlir səslər. Yəni keçmişimiz, ulu dağlarımız, dədə qorqulumuz yadaşır. Çox gözəl. Hal-hazırda əziz tamaşaçılar, çox gözəl instrumentalçı Azərbaycanın əməkdar artisti Vaqif Mirzəyev ifasını təqdim edir. Buyurun. Thank you.
Təşəkkürümüzü bildiririk. Çox sağ olun Vaqif müəllim. Rəqs edən rəqqasələrimizi də alqışlayırıq. Vaqif müəllim, buyurun, eşidək təbriklərinizi. Əvvəla mən xalqımızı salamlayıram. Bu Noruz bayramı münasibətilə bütün xalqımızı təbrik edirəm. Necə belə illərə çatsınlar. Ruzulu bərəkətli olsun. Qaldı Sidqi müəllimə. Sidqi müəllimlə mən demək olar ki, bəlkə bir 25-30 il bundan qabaq xarici dövlətlərdə olmuşuq. Bir yerdə çox olmuşuq. Allah ona can sağlığı versin. Həmişə ansamblın və ailəsinin üstündə olsun. Neçə belə illərə çatsın. O gün olsun ki, Sidqi müəllim ansamblının heç olmasa bir 70-80 illiyinə eləyək. İnşallah. Təbrik edirəm. İnşallah. Özü başda olmaqla. Sağ ol, çox sağ ol. Özü başda olmaqla. İnşallah. Təşəkkür edirik Vaqif müəllim. Var olun. Şairə, publisist Cavahir Qaraqızı öz təbriklərini ünvanlayır. Buyurun. Təşəkkür edirəm. Bu gözəl gün üçün Novruz nəfəsli, Novruz sətirli, Novruz ətirli gözəl bir günə təsadüf eləyir. Uca Rəbbimdən arzu eləyirəm ki, sizin bu İrs Folklor ansamblı dünyanın hər yerində şöhrət tapsın, məşhur olsun, sevilsin. Necə ki sevilir, tanınır, şöhrət tapıb. 100 ilinizi qeyd eləyəsiniz. Yubileyiniz mübarək. Təşəkkürlər. Mən sizə öz təbrikimi şeirimlə ərmağan eləmək istəyirəm. Səni sevdim bu dünya. Bir sihir oldu mənə. Gündüz günəş, gecə ay. Nəğmə dedilər yenə. Səni sevdim. Küləklər aldı dərdim apardı. Dəli dolu rüzgarlar bir özgə hava çaldı. Səni sevdim, dil açdı, çəmən çayır oxudu. Bir özgə rəngə girdi, aləmə nur toxundu. Səni sevdim, dağlardan ötdü duman, ötdü çən. Yaşamağın nəşəsi səndən alıbdır aləm. Səni sevdim, yamandan, pisdən qurtuldu dünya. Bir ayrı rəngə girdi, güldü, sevindi dünya. Cəvahirin sevgisi yerdi, göydü, dənizdi. Dünya bizim evimiz, sevdası eşqimizdi. Sevdası Cəvahir xanım, çox sağ olun bu sətirlərə görə. Minnətdarlığımızı bildiririk sizə. Ansamblın solisti Mehman Hacıbəyli öz təbriklərini ünvanlayır. Buyursun. Çox sağ olun, var olun. Mən də xalqımızı, bax, bugün bayram ərəfəsidir. Bu gözəl bayramımız Novruz bayramı, Bahar bayramı münasibəti ilə ürəkdən təbrik eləyirəm. Burada iştirak eləyən müğənni, musiqisi dostlarımı təbrik eləyirəm. 35 ildir ki, bu ansamblda fəaliyyət göstərirəm. Sidqi müəllim, səni təbrik eləyirəm. Çox sağ ol, çox sağ ol. Davamlı olsun. Qafar qardaşımız, Vaqif, sizi təbrik eləyirəm. Çox sağ ol. Siz sağ olun, var olun, hazırlaşın. Və mənim bir gözəl Novruz ərəfəsində olduğuna görə, bir gözəl Novruz gələndə mahnısı ilə bugünkü bu gözəl gündə sizə Ərmağan eləyirəm. Buyurun, hazırlaşın. Eşidəcəyik birazdan. Hal-hazırda Səyyad Əlizadə öz ifasını təqdim edir. Buyursun. Thank you.
Teşekkürler Seyyad müəllim. Buyurun, eşidək təbriklərinizi. Mən də hər kəsi salamlayıram. İlk əvvəl istəyirəm bütün xalqımızı Novruz bayramı münasibətlə təbrik edeyim. Hər kəsə can sağlığı, bol, ruzi, bərəkət, uzun ömür arzulayıram. Sidqi müəllim, fürsətdən istifadə edib sizin ansamblda çox gözəl bir insan, həm də gözəl bir sənətkar, Vüqar Neyzən. Onun bugün 35 yaşı tamam olur. Elə onu da təbrik edirik, can sağlığı, uzun ömür arzulayırıq. Və sizlərə də indən belə bir 50 il, belə gözəl illər arzulayırıq. Böyük müvəffəqiyyətlər arzulayırıq. Çox sağ olun, minnətdarım. Var olun. Sidqi müəllim, mən sizi digər pavilyonumuza yola salmaq istəyirəm. Çünki biraz əvvəl Mehman Hacıbəyli buyurdu və hal-hazırda sizin müşahidinizdən ifasını təqdim etməyə hazırdı. Buyurun, İrs Folklor Ansamblı elə öz ad günlərində çox gözəl bir ifa səsləndirilmiş olacaqlar. Dinləyirik sizi, buyurun. Baharın özü gəlir, söhbəti sözü gəlir, nəğmənin yüzü gəlir, Novruz gələndə, nəğmənin yüzü gəlir, Novruz gələndə, bayramların bayramı, şairlərin ilhamı. Bayramların bayramı, şairlərin ilhamı, sevinir gülür hamı. Novruz gələndə sevinir gülür hamı, Novruz gələndə sevənlər pıçıldaşır, gəzər üzə dağaşır. Sevənlər pıçıldaşır, gəzər üzə dağaşır, qocalar cavanlaşır, Novruz gələndə qocalar cavanlaşır, Novruz gələndə. Təzə günə ilə bəzəkdir nərgizanə. Bu təzə günə ilə bəzəkdir nərgizanə. Arzular gəlir dilə, Novruz gələndə. Arzular gəlir dilə, Novruz gələndə. Arzular gəlir dilə, Novruz gələndə. Arzular gəlir dilə, Novruz gələr də. Yazılıbdır adıma, ocağıma oduma. Yazılıbdır adıma, ocağıma oduma. Anam düşür yadıma, Novruz gələndə. Anam düşür yadıma, Novruz gələndə. Bayramların bayramı, şairlərin ilhamı. Bayramların bayramı, şairlərin ilhamı. Sevinir gülür hamı, Novruz gələndə. Sevinir gülür hamı, Novruz gələndə. Sevənlər pıçıldaşır, gəzər üzə dağaşır. Sevənlər pıçıldaşır, gəzər üzə dağaşır, qocalar cavanlaşır, Novruz gələndə. Qocalar cavanlaşır, Novruz gələndə. Bu təzə günə ilə bəzəkdir nərgizanə. Bu təzə günə ilə bəzəkdir nərgizanə. Arzular gəlir dilə, Novruz gələndə. Arzular gəlir dilə, Novruz gələndə. Arzular gəlir dilə, Novruz gələndə. Arzular gəlir dilə.
Mehman, təşəkkürümüzü bildiririk ifanız için. Silgi müəllim, sizə də təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Hal-hazırda Azərbaycanın əməkdar artisti Yusif Mustafayev öz təbriklərini ünvanlayır. Buyurun. Çox sağ olun, mən də hamını salamlayıram. Həmişə musiqini diqqətində saxlayan insanlara elə musiqi ömrü arzu edirəm. O sizlərsiz. Var olasınız. Və görünüz bu insanlara ürəyini açırsınız. Başda rəhbərlik olmaqda var olasınız. Və mən Sidqi müəllimlə onu deyim ki, mənim bir familiyamızda üst-üstə düşür. O qədər o mənə doğma olub. Mən Dövlət Muğam Teatrında işləməmişdən qabaq. Bir ona baş çəkdim, getdim İrsan Zabınla. Bir balaca orada işlədim, bir içə işlədim. Yəni orada gözəl kollektivdir, çox sadə bir insanlardır. İnsanlar orada o qədər təvəzzəkar bir elə bir ansambuldur ki, hamıza can sağlığı arzu edirəm. İşə atdığı və musiqidə də ki, yeni-yeni nailiyyətlər arzu edirəm. Çox sağ olun. Və bir tarla, kamançıyla bir xalqman soxmasınız. Buyurun, buyurun, dinləyirik sizi. Buyurun. Sen güzel, bizden ayağı kesen güzel. Dur gel az la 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 la, bala la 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 la. Aşıkın ki sen güzel, aşıkın ki sen güzel. Dur gel az la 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 la, bala la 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 la. Sen gel la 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 la, dur gel la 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 la. Halim la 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 la, canım la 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 la. Sen gel la. Sen gel la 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 la.
Təşəkkürlər Yusuf müəllim. Minnətdarıq ifanız üçün. Var olun. Tariximin varağıdır. Qərinələr sorağıdır. Sevənlərin çırağıdır. Möcüzədir. Sirdir sazım. Sazıynə, sözüynə, ifasıynə proqramımızı gözəlləşdirib rövnəqləndirəcək. Aşıq telli borçalını alqışlarımızla dəvət edirik. Xoş gəlmişsən. Telli, səni görməyimizə çox-çox şadır. Səfa gətirdin. Xoş gəlmişsən. Hamınızı salamlayıram, qoy belə durum. Buyur, buyur. Mən bütün tamaşaçılarımızı salamlayıram, gözəl sənət dostlarımı salamlayıram. Sidqi müəllim, sizə can sağlığı arzulayıram. Bayramınız mübarək olsun deyirəm, Əkbər. Neçə-neçə belə bayramlara çatasınız. Deyir ki, küsmə təbiətin şıltaqlığından duman bu dağlardan getmir, getməsin. Torpaq yanımızda, su yanımızda, əlimiz bir yana yetmir, yetməsin. Canı dərd eyləmə, çəni dumanı, nə ahı yaxın qoy, nə də amanı. Mən sazı götürüm, Sidqi müəllim, siz də kəmanı, bülbül özü bilir. Ötmür, ötməsin. Əgər ağıl olsa başın içində, diləklər gül açar daşın içində. Zəlimxan yaz tapar qışın içində. Tək arzu tükənib, ömür bitməsin. Arzularımız çox olsun. Hər birinizə can sağlığı, bir daha can sağlığı arzulayın. Təşəkkürlər, təşəkkürlər. Həmişə aşıq telinin gəlişi belə otlu, alovlu, hərarətli olur. İndi ifası görün necə olacaq da. Bəli, irəliyən dəqiqələrdə ifanızı da işitmək istəyəcəyik. Teyli xanım, hazırlaşın, zəhmət olmasa buyurun mənim yanıma, buyurun. Hal-hazırda, elə ifasında da, sözündə, söhbətində, münasibətində, ünsiyyətində həmişə insanlara, həmkarlarına öz sadiqliyini, sədaqətliyini nümayiş etdirən sədaqət ifasını təqdim etdirir. Buyurun. Hay ver mehriban
Teşekkürler. Teşekkürler Sədaqət. Sidqi müəllim, mən sizi ürəkdən təbrik edirəm. Əvvəla xalqımızın Novruz bayramı mübarək olsun. Hamının ruzusu bərəkət bol olsun evində. Amin. Bir də ki, mən ailəmin adından sizi təbrik eləmək istəyirəm. Ulduz xanımın adından. Çox, çünki sizi gənclik illərindən tanıyır. Həmişə sizin haqqınızda o qədər müsbət fikirlər evdə danışıb sizin haqqınızda. Mən də sizi çox istəyirəm. Sizə uzun ömür, can sağlığı və folklorumuzu yaşatdığınıza görə sizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Təşəkkürlər. Minnətdarıq. Çox sağ olun, Sədaqət. Aşıq Ulduzu da ürəkdən salamlayırıq. Bayramı mübarək olsun. Vaqif, mən sənin obrazına bağlı danışmaq istəyirəm. Sidqi müəllim, biz Kostayla Keçəliyin 25 ilini vurguluyuruq. Tamaşaçılarımız düz başa düşə bilməyədər. Çünki bu obrazlar həqiqətən də çox keçmişə, qədimiyə aparır. Amma bu İrs Folklor Ansamblın nəzdində onların yaşı 25. Bəli, biz bunu vurguluyuruq və söyləyirik. Necə oldu bu obrazı oynamaq istəyinə gəldin? Neyinir Kosa? Nədən danışırsan? Sən hövsələ elə, Kosa, hövsələ elə. Payın mütləq çatacaq. Əsmən, mən də İrs Folklor Ansamblına gəldim. Orada Novruz şənliyi keçirildi, yəni tədbiri keçirmək istəyirdilər. Və Qafarla, yəni Kosa ilə tanış oldum. Elə bizim tanışımız elə söhbətlə başladı. Bir də baxdım ki, bir senaryo göstərdi ki, burada Kosa keçə, yəni keçə sözlərdir. Bu da adətən bildiyimiz sözlərdir. Aşkos sözlə gəlsənə, gəlib salam versənə. Bu, yəni, maraqlıydı. Elə nəsə düşüb oynayanda meydana gördü ki, çox xoşu gəldi. Sonra Sidqi Məhmə yanaşdı, dedi, bəs yaxşı oğlandı. İstəyirəm ki, bunu bizim yanımıza götürək, elə Kesəl kimi də oynasın. Düz elə o vaxtdan bu günə qədər mən bu ansamblda Kesəl obrazı kimi tanınıram. Çox xoşbəxtəm. Yəni, bax, bu obrazı özə yaxşı bir maraqlıdır ki, bu ayda da mənim ad günümdür. Aa, nə yaxşı. Neçəsi? Martın 13-ü mənim az günümdür. Keçmiş olsa da, təbrik edirik. Ad günün mübarək olsun. Mənim bəs bizdən işlə soruşmursunuz axı. Ona görə də ilk öncə... O, heç yaxşı düşünmədim. Əşkən mənim, ilk öncə mən Sidqi Məhmədə öz minnətdarımı bildirirəm. Mən də elə bu ansamın üzvü olaraq deyirəm ki, yaşımız mübarəkdir. Həmişə vaxt belə gözə bayramda keçirək. Çox sağ olun, minnətdarıq bayram. Təşəkkür edirik. Hal-hazırda proqramımızı Sahib İbrahimov ifası ilə davam etdirəcək. Buyursun. Diharda axtarım səni, haradasan ay qismətim. Niyə belə gecikirsən, tez gəl ay məhəbbətim. Diharda axtarım səni, haradasan ay qismətim. Niyə belə gecikirsən, tez gəl ay məhəbbətim. Şəkillər düzür, heç birini bəyənmirəm, bu da
Teşekkürler şair. Minnettarlık ifade için. Bunlar ben de tebrik edeyim. Buyur buyur Ezra. Çok hürmetli insanları. İlk önce müqəddəs Novruz bayramı münasibetiyle burada olan değerli insanları ve xalqımızı, bütün Türk dünyasını səmimi qəlbdən təbrik edirəm. Doğrudan da gözəl bir günə cəm olmuşuq bugün. İz Folklor Ansamblının 45 illik yubileyi münasibəti ilə mən bütün kollektivi təbrik edirəm. Sidqi müəllim, sizə uzun ömür can sağlığı arz edirəm. İz Folklor Ansamblında iştirak edən dəyərli insanların hər birinə doğrudan da çox zəhmətkeş, cəfakeş insanlardır burada çalışan insanlar. Və bizim əzizlərimiz Novruzun atributları olan Kosa və Keçəli səmimi qəlbdən təbrik edirəm. Sizin də 25 iliniz sənət yubileyiniz mübarək olsun. Təbrik edirəm. Sidqi müəllim, çox sağ olun. Təbrik edirəm, təşəkkür edirəm. Bizim ən xoşbəxt anlarımız ulu öndərimizlə 1, 2, 3 Ya Allah ver mən bu il bəxtimi 1, 2, 3 Aaaa Bəlkə burada bəxtim oldu 1, 2, 3 Sənə prezident Gördünüz yenə sızıttı Prezident olmadın da Və İlham Əliyev cənablarda yumurta döyüşmə oyunu olur Ay! İndi mən toxuşduracağım. İndi mən toxuşduracağım. Pulu qoyun bura, cənab prezident. 52 məni udun. Yox, mən sizi udum ki, bunun bəxti açılmasın. Arvada olmasın. Udus, udus. Hə. Ya Allah. Bəxtim açıldı. Biz, çünki həmişə yumurta oyununda uduzmuşuq. Deyirəm Aykosa, bəlkə elə gəlmişsin elə əkmə mərmə bir yumurta döyüşək, bəlkə uddu. Deyirəm bəlkə uddu, bir dənə yumurta da buradan seçim, bir dəqiqə. Döyüşdürüm, döyüşdürməyim, nə deyirsiniz? Döyüşdürmək lazımdır. Bayram, bayram, döyüşmək lazımdır. Deməli, sən qalib gəlsən, mən yumurtanı sənə verəcəm. Əgər mən qalib gəlsəm, onda sən əzilmiş yumurtanı mənə verəcəksən. Deməli, siz qalib gəlsəniz, deməli, keçəli toyu qaldı Allaha. Keçəl uçsa, deməli bu il keçələ bir qoturvari bir qız tapıb toylayacaq. Qoturvari tapsaca danışıq, bundan qabaq tapardı da qəşək bir qızdır. Yaxşı, o nə döyüşsün? Birinci mənlə döyüşsünlər. Bu nədir? Dəvə quşu yumurtasını niyə çıxartdın sən? Yox, toyuq yumurtasını çıxartdın. O da keçələ döyüşsün. Hə, mən vurum, yaxşı. Gətirmədi mənim ki, eybi yoxdur. Ay Kosa, udduq, udduq. Bir sevinsənə Kosa. Onda bura qoyun, zəhmət olmasın. Bu da sən, payın. Ay, sağ ol. Alqışlayaq Kosa'ya keçəlimizi. Elə sizin, bizim bugünkü şənliyimizdə iştirak etməyiniz bizim üçün böyük bir bayramdır. Çox sağ olun, var olun. Minnətlarımızı bildiririk sizə. Sidqi müəllim, o mahnıları ki siz repertuara daxil edirdiniz, o qədim retro mahnıları, onların düzgün, dəqiq, not-banot necə siz onu müəyyənləşdirdiniz ki, yəni oxunuş tərzi dəqiq olmalıdır? Onlardan, o mahnılardan eləsi var ki, onun notu yoxdur. Qocalardan işitmişim. Getmişik rayonlara, görmüşük bir dən qoca var, onun dilindən işitmişik. Sonra biz həmən musiqini restorasiya edirmişik. Deməli, ona nəqarət, ona oturuş, düzəltmişik, oxuyublar, çox uğurlu da alınıb. Sonra elə notlar da var ki, onu kitabdan tapmışım, kitablardan tapmışım. Onun hindiyə onun kitabları var. O kitablarda almanı alma gəlin, onun notu var. Yer paza, əylən gəlin, öyrən gəlin. Və bu mahnıları hamısını kitablardan tapmışım. O vaxt biz birinci dəfə bunları, həmən bu növləri Çıxış eləyəndə səhərsi cəmaat izahımıza əriz halda dillərə düşürdü, o rəqə zümzüm eləyirdilər. Almanı almaq gəlir hindiyə kimi dilləndirdi. Səslənir, bəli. Çox sağ olun məlumatınıza görə, Sidqi mənim. Təşəkkürümüzü bildiririk. Hal-hazırda, əziz tamaşaçılar, bu meydan məşər kimi alışıb yanacaq. Çünki aşıq telli sazını köksünə sıxıb, ürəyindən keçən o sözləri, O ifanı böyük şövqlə dilə gətirir. Buyurun, dinləyirik sizi. Başınız güllər üstə. Thank you.
alıştırır, zöhre yüreği alıştırır, fikirler karıştırır, güzeller barıştırır, güzeller barıştırır. Güzeldir ara gözlerim, güzeldir ara gözlerim, o gözlerim, o gözlerim, o gözlerim, o gözlerim. Güzeldir ara gözlerim, güzeldir ara gözlerim. Teşekkürler. Belli, minnettarım İrfan için, var olasan, saz heç vaxt köksündən düşməsin. Sidqi müəllim, buyurun, zəhmət olmasa mərkəzə. Sidqi müəllim, bizim indi hal-hazırda elə sənətkarlarımız var ki, vaxtı ikən İrs Folklor Ansamblında fəaliyyət göstəriblər. Mən istəyirəm ki, onların adlarını sadalayasınız. Kimlər də olar? Onlardan Mələk xanım Əyyubova, Məmməd. Məhməd Ərizadə ölüb, Allah onu rəhmət eləsin. Allah o dünyasını versin. Sonra Əvəzxan xan kişi, Adil, bir eyxi Adil deyir də ona, Adil Veliyev. Bunlar hamısı, sonra Yusif, Yusif Mustafayev, hal-hazırda bizdədir, o odur. Bunlar gəlirdilər, hamısı bizdə iştirak edib, hamısı öz təhvəsini bizə verir. Nə gözəl. Çox sağ ol. Sidqi müəllim, mən də xatırlayıram məktəb illərində baxanda, elə xüsusda Novruz bayramı ərəfəsində, o Muğam mərkəzində, hovuzun ətrafında, düzdürəm, içəri şəhərdə, o proqram qurulurdu, məclis düzənlənirdi və çox gözəl bizim qədim mahnılarımız, el deyimlərimiz, sanamalarımız, tapmacalarımız, yanıtmacalarımız səslənirdi. Kosayla keçərin oyu xüsusilə orada iştirak edən insanlara böyük bir zövq bəxş edirdi və mən böyük sənətkarımız Mələk xanım Əyyubovanı vurgulamaq istəyirəm. Mahnı oxuyurdu. Almanı alma, gəlin al yerə, salma, gəlin. İlk dəfə oxuyur. Xanımdan xanım xatın, adında da var xanım. Məclislər yaraşığı, xanəndə Mələk xanım. Xoş gəldiniz. Azərbaycanımızın xalq artisti Mələk xanım Əyyubovanı ürəkdən alqışlayıb salamlayırıq. Xoş gördük. Hamınızı salamlayıram. Bütün xalqımızı salamlayıram. Və xalqımızın bu gözəl bayramını ürəkdən təbrik edirəm. Və artıq 35 ildir ki, mən bu sözləri deyirəm. İrs qədim musiqi teatrının solisti. Və illərdir də hansı bir müsahibəmdə, hansı bir hesabatımda həmişə ilk İrs Folklor Ansamblı yazılır və bu Novruz ərəfəsində də sual eləyəndə həmişə deyirəm ki, doğrudan 80-ci illər, bu artıq illərdir yaranmışdı musiqi teatrı. Amma bilirsiniz necə? Yəni onlar artıq bir 4-5 il idi ki, bax bu musiqi alətlər var idi ki, hansı ki, bizim xalqımız o musiqi alətlərini nə səsini eşitmişdi, nə onların üzünü görmüşdü. Elə bir alətlər, musiqi alətləri heç tanış deyildi yəni bizim xalqımıza. Sidqi müəllimlə mərhum Rəşid Nəsiboğlu, Allah qəni-qəni rəhmət eləsin. Bunlar elə bilin ki, hələ İrs ansamblı yaranmamışdan bir 5 il, bax elə bil ki, o arxeoloji qazıntılar aparıblar, nə bilim, neyiniblər və bu alətləri tapıblar, üzə çıxardıblar bunların adlarını, bunların səslərini, sonra mahnıları, qədim nə bilim hansı rayonlara, bölgələrə gedib o mahnıları axtarıb, arayıb, tapıblar və bunların bütün bu işləri görəndən sonra, neştibat demişkən, qalıb bəyi gindirmək. Kim oxuyacaq? Kim, yəni bu ansamblidə aha, yadlarına düşüb ki, bəs buna artıq hər şey hazırdır. Kim oxumalıdır bu mahnıları? Elə bir ifaçı olmalıdır ki, bu ifaçı nə xalqa tanış olsun, onun nə özü, nə siması, nə səsi tanış olmasın və başlayıblar qız axtarmağa. Qız axtaranda da gəlib qapını döyüblər İncəsənət İnstitutunu. Yəni, mərhum mənim müəllimim Qulu Əsgərov, Rəşid Nəsiboğlu ilə yaxın dost idilər. Və bir gün Qulu müəllim, mən birinci kursda oxuyurdum. Qulu müəllim mənə dedi ki, mənim bir dostum var. Bəs gəlib, belə də, bu danışdıqlarını mənə danışdı. Rəşid müəllimlə gəldi, ilk dəfə orada görüşdük. Kaş ki, pis gün olmayaydı, belə bir mahnını gətirmişdi və o mahnını mən elə vərəqin üzündən oxuyan kimi Rəşid mənim dedi, bizim elə axtardığımız qızdır. Aa, nə gözəl. Yəni, mən həmişə dediyim kimi ki, mən ilk dəfə
İlk dəfə təsəvvür edin ki, o vaxt 80-ci illərdə səhnəmizdə böyük bizim xanım xanəndələrimiz, böyük bizim kişi xanəndələrimiz, böyük sənətkarlarımızla yanaşı belə bir dəfə efirə çıxmaqla belə tez sevilmək, seçilmək, xalq tərəfindən tez belə necə deyim, qəbul olunmaq və indiyə qədər də yəni o uğurlar gəlir, maşallah, yəni yaddan da çıxmır. Yəni bu hamısı doğrudan bizim xalqımızın qədim mahnılarının, qədim yəni adət ənənələrimizin yəni hamısı nəticəsindədir ki, onların uğurudur ki, yəni biz doğrudan da xalqımıza, kökümüzə bağlı olmalıyıq həmişə. Bax, adət ənənələrimizlə necə bağlıyıqsa, heç vaxtı bu, yəni Azərbaycan xalqı nə qədər yaşayacaqsa, varsa, bizim muğamımız da, adətimiz çox, də, ənənəmiz də, folklorumuz da, yəni kökü ilə mən, yəni bu sənətə gəldiyimə, bünövrə oldu. Ona görə də, yəni bugünkü günə qədər bu sənətimiz də yaşayır. Var olun. Və ilk dəfə, bu kösa-kösadır, yumurta döyüşdürməkdir. Hı-hı. Bütün bunlar nə varsa, hamı, hər kəs öz evində gizli şəkildə qeyd edirdi. Heç kim kütlə şəklində, meydanlarda bu qədər heç həyatı boyu olan bir şey deyildi efirlərdə. İlk dəfə İrs Folklor Ansamblının təqdimatı ilə yaranıb və sonra da və ilk dəfə bax bu milli paltarları mən giyinmişəm. Milli o çalmanı, yəni o baş örtükləri hamısını, yəni ilk dəfə mən bu ansamblda giyinmişəm və sonra da dövlətimiz tərəfindən bu ansambla böyük dəstək oldu. Bizi xarici ölkələrə göndərdilər və artıq bizim bu folklorumuz, bu adət ənənəmiz kütlə şəklində bütün Azərbaycan xalqı bunu açıq şəkildə qeyd elədi. Yenə deyirəm, dövlətimizin dəstəyi ilə, yəni bugünkü günə qədər yaşayır. Nə qədər Azərbaycan xalqı yaşayacaqsa, bizim bu bayramımız da, adətimiz də, ənənələrimiz də yaşayacaq. Çox sağ olun. Əslində elə bu ansamblda söylədiyiniz 35 illik xidməti olan bir sənətkar üçün elə bəlkə də nitqiniz bizə az gəldi, amma həqiqətən də elə davamlı da olmalıydı. Çox sağ olun, minnətdarıq bunları bizə söylədiyinizə görə. Bu bir tarixdir, bu bir arxivdir ki, siz dilə gətirib səsləndirdiniz. Çox sağ olun gəlişinizə görə ki, bugün bizimlə bərabərsiniz. Proqramımızı Rüfət Axundov ifası ilə davam etdirəcək. Buyursun. Gəldi çatdı rəqs eləmək zamanı, bizim gözəl el havaları hanı. Nə gözəldir rəqs havası mehmanı, nə gözəldir rəqs havası mehmanı. Düzüşdürən mən düzüşənlən dinək, qar kəmalı qar molu dinləndirək. Düzüşdürən mən düzüşənlən dinək, qar kəmalı zurnalı dinləndirək. We'll be right back.
Çok sağ olun. Diğer tabiklere ürekten koşturam. Can sağlığı arz edirəm. Çok teşekkürler. Çok sağ ol. İfanı için. Keçer, sen hayatta aslında kimsin? Eşmem Əlim, gel onda baxaq birə. Baxaq. Evvela salamlar, her vaxtınız xeyir olsun. Mən Vaqif İbrahim, 1979-cu ildə Mart ayının 13-də Sumqayıt şəhərində anadan olmuşam. Bu sənətə gəlməyimdə ilk öncə uşaqlıq illərində böyük bir maraq yaranırdı ki, o aktyorlar necə oynayırlar, məsələn, teatr necə yaranır. Və ilk öncə mənim böyük qardaşımla xırdaca bir səhnəcilərlə bax belə göstərildi biz qohumlara, qonşulara və onların da bizə alqışı bizim ürəyimizdə bir sevgi, bir maraq yaratdı və ondan sonra da mən qərara gəldim ki, böyüyəndə aktyor olacağım. Bizim məsələn ailədə, nəsildə olmasa da amma yeganə insan aktyor mənəm. Və bu İrs Folklor Ansamblına gəlməkdə böyük zəhməti olan bizim müəllimlərimiz var. O müəllimlərdən biri Əbdürrəhman müəllim məni göndərdi İrs Folklor Ansamblına. Orada Novruz şənliyi, yəni çəkilişi gedirdi. Göndərdi ki, və get orada sən öz məharəti, yəni bacarığını göstər. Mən gəldim İrs Folklor Ansamblında Qafar adlı bir şəxslə tanış oldum. Sonradan öyrəndim ki, o Qafar Novruzlu, yəni bu Novruz bayramında Kösək obrazında çıxış edir və mən çox böyük bir maraqlı gəldi.
Dedim ki, mən gəlmişim, amma bilmirəm nə obraz oynamaq. Biz danışdıq və mən Kesər obrazı kimi yəni bu meydana qatıldım. Çox xoşbəxtəm. Bax, bu illər ərzində, 25 ildir biz yəni Kesər olaraq Novruz bayramında kəndlərində çıxış edirik. Və mən bu bayram münasibəti ilə hər bir kəsə baxan tamaşaçıları təbrik edirəm. Onlara can sağ ol, uzun ömür arzulayıram. Kosa! Bəli! Bəs sən həyatda əslində kimsən? Bilməksinsin. Çox. Onda gəl baxaq, bilək. Mən Novruzlu Qafar, 1964-cü ildə Qərbi Azərbaycanda doğulmuşam. Demək, mənim ilk musiqi sənətim Cahar Tarifalçısı olubdur. 1989-cu ildə Dastan Folklor Ansamblında rəhmətli, Allah rəhmət eləsin, Baba Mirzəyevin ansamblında Cahar Tarifalçısı kimi fəaliyyət göstərmişəm və 1991-ci ildə isə İz Folklor Ansamblının bədii rəhbəri Çirkin Mustafayevin təklifi ilə İz Folklor Ansamblında yenə Cahar Tar, yəni bas tar ifası kimi fəaliyyət göstərmişəm. Yadımdadır bir dəfə deməli Novruz şənliklərinin birində biz konsert proqramı ilə çıxış edirdik. Möhtəşəm bir konsert idi. Kosa gəlməmişdi. Kosanın paltarları isə oradaydı. Sidqi mənim çox darıq idi, hövsələsiz idi. Bu niyə gəlib çıxmadı? Bu kosalar həmişə belə olur. Dedim Sidqi mənim izin versəydim, mən o paltarı giyərdim. Kosar ondan da yaxşı oynayardım. Və böyük həvəslə Kosar onu oynayandan sonra Sidqi mənim dedi ki, cahartarı qoy yerə, bastarı. Tam bundan sonra sən Kosa ifası kimi hər Novruzda çıxış edəsən. Və ondan sonra biz Sidqi müəllimlə işlədik, Kos-Kosa meydan oyunlarını restorasiya elədik. Folklor institutunda bizə dəvət elədilər orada işləməyə və orada işləyə-işləyə biz alimlərlə, folklorşünaslarla məsləhətləşib Novruz bayramına aid, meydan oyunlarına aid çoxlu-çoxlu meydan oyunlarını, tamaşalarını qoyduq və xalqımıza göstərdik. Əziz tamaşaçıları, proqramımız yavaş-yavaş yekunlaşır. Biz bugün İrs Folklor Ansamblının 45 illiyini sizlə bizə hamılıqla bərabər bir yerdə qeyd etdik və bu ansamblın nəzdində uzun illər fəaliyyət göstərən Vaqiflə Qafar bəyində bu Kosa Keçəl oyunlarının 25 ilini biz qeyd etdik bayram bayrama qarşı və bugün bu ansamblda fəaliyyət göstərən saz ifaçısı Valehin şad günü yaşanır, qızı dünyaya gəlib. Onu da ürəkdən təbrik edək. Xoşbaxt balalardan olsun. Sidqi müəllim, xahiş edəcəm siz və qonaqlarınız ahəstə addımlarla zəhmət olmasa, tort masasının arxasına yaxınlaşaq. Sonda nə deyəcəyiniz varsa, ürəyinizdə nə söyləyəcəyiniz varsa biz sizi böyük məmnuniyyətlə dinləyirik. Buyurun. Qoy, kösür gəlsin. Buyurun. Çox sağ olun. Diqqətinizə görə. Vaqif müəllimə təşəkkürümü bildirirəm. O çox diqqətlidir. Bu diqqəti mən heç vaxtdan çatmaram. Xahiş edəm, Kosa üstəsindəsin. Mən də Kosa kimi, İrs Ansamblı Kosası kimi, 25 illik Kosası kimi bütün xalqımızı keçərlə bir yerdə bir ağızdan deyirik. Bayramınız mübarək! Təbrik edirik bir daha. Sidqi müəllim, xahiş edəcəm bu tortdan kəsib dadasız, zəhmət olmasa. Əl uzadaq Sidqi müəllimə. Və məxsus olaraq bu tort bugün 45 ilini tamamlayan İrs Folklor Ansamblının üzvləri üçün hazırlanıb. Sidqi müəllim, zəhmət olmasa, kəsin bu tortdan dadın. Buyurun, zəhmət olmasa. Qafar, buyur, zəhmət olmasa. Biraz əllə yağlı olun, xahiş edirik. Təbrik edirik sizi. Neçə belə illəri qarşılayasınız. Ansamblının üzvləri ilə bərabər. Ad gününüz mübarək olsun. Buyurun, Sidqi müəllim, zəhmət olmasa dadın bu tortdan. Alqışlarımızla. Təbrik edirik sizi. Və proqramımızın sonunda Azərbaycanımızın xalq artisti Mələk xanım Əyyubova ifası ilə proqramımızı yekunlaşdırır. Gələn həftəyə qədər. Sağ olun, sağlıqla qalın.
geçer.